Ukrayna silahlı qüvvələrinə qoşulan Azad Rusiya Rus Legionunun döyüşçüləri işğalçıların tankını qənimət kimi götürüblər. Telegram kanallarında yayılan görüntülərdə Legion üzvləri işğalçıların silahlarının onların özlərinə qarşı istifadə ediləcəyini, bu tankların Moskvaya Putini məhv etmək üçün gedəcəyini deyiblər. Sözü gedən görüntüləri təqdim edirik. Жаль этот танк для того, чтобы в скором времени пойти на Москву Путина и всех прочих таких, как он. Свободу России! Свободу России!